komissiyasının yanında monitorinq mərkəzinin yaradılması istiqamətində iş aparılır. Bu sözlərin açıqlamasında AMEA-nın vitse-prezidenti, Elm və Təhsil Komitəsinin sədri, Dövlət Dil Komissiyasının üzvü akademik İsa Həbibəli prezident fərmanından 3 ay vaxtın ötməsinə baxmayaraq, hələ də monitorinq mərkəzinin yaranmamasının səbəblərini aydınlıq gətirərək deyib. Dövlət Dil Komissiyasının yanında monitorinq mərkəzinin əsasnaməsi hazırlanıb. Hazırda əsasnamə qurumlarla razılaşdırılır. Bütün bu proseslərdən sonra mərkəzin yaradılması üçün həlledici addımlar atılacaq. İnanıram ki, proses yaxın vaxtlarda başa çatacaq. Mərkəz yaradıldıqdan sonra isə üzvlər təyin olunacaq, o bildirib. Bugün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən övladlığa götürmə sahəsində idarə etmənin təkmilləşdirilməsi mövzusunda mətbuat konfransı keçirilib. Nazirliyin Əlillərin Sosial Müdafiəsi Siyasəti Şöbəsinin müdiri Sabir Qocayev çıxışında övladlığa götürmə prosesinin ciddi bir məsələ olduğunu bildirib. Bununla bağlı Nazirlikdə yaranmış işçi qrupu fəaliyyət göstərir. Həmin işçi qrupu dövlət qurumları ilə əməkdaşlıq edib, psixoloq və mütəxəssislərlə görüş keçirib. Bundan başqa beynəlxalq təcrübədən də yararlanıb. Valideyn himayəsində məhrum olmuş uşaqların övladlığa götürmə prosesində ailələrə də yardım nəzərdə tutulub. Dövlət yol polisi barədə sosial şəbəkələrdə yayılan sujet həqiqəti əks etdirmir. Müəllif bu sujeti yaymaqla inzibati məsuliyyətdən yaymaq istəyir. Bunu açıqlamasında Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis İdarəsinin İctimaiyyətlə Əlaqədar Şöbəsinin rəisi polis polkovnik Vaqif Əsədov deyib. O qeyd edib ki, sujetdə söhbət Tofaş markalı avtomobildən gedir. Bu avtomobillə əlaqədar həmin informasiyanı ictimailəşdirən sürücü Bakı Şəhər Dövlət Yol Polis İdarəsinə dəvət olunub. Ona mərkəzi məlumat sistemində 45 ədəd 1500 manat məbləğində cərimənin olduğu və bu məbləğin ödənilməsi ilə bağlı xəbərdarlıq edilib.